Hər vaxtınız xeyir. Amerikan Səsin efirində Fərid Ordiyevdir günün əsas xəbərləri. Bakının Fəvvarələr meydanında Salih Rüstəmliyə azadlıq şüarı ilə aksiya keçirilib. Saxlanılanlar var. Avropa İttifaqının prezidenti İlham Əliyev və Nikol Paşinyan post-münaqişə dövründəki durumu müzakirə edib. Aleksey Navalny Saxarov mükafatına layiq görülüb. İndi isə daha ətraflı. Dekabrın 15-də paytaxt Bakıda Fəvvarələr meydanında həbsxanada 40 gündür aclıq edən və dekabrın 13-dən quru aclığa keçən Qədəbəy rayon icra hakimiyyətinin keçmiş başçısı Salih Rüstəmliyə azadlıq tələbi ilə etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları Salih Rüstəmovu azad et, öldürmə, azad et şüarları səsləndirib. Polis aksiyaya müdaxil edib, 20-dən çox insan saxlanılıb. Saxlanılanlar arasında Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu və onun qızı Nigar Həzi, Salih Rüstəmlinin bacısı, Xalq Cəbhəsi və Müsavat Partiyasının üzvləri də var. Azərbaycan Xalq Cəbhəsi Partiyası məlumat yayıb ki, bugünkü aksiyada 30 nəfərə yaxın şəxs saxlanılıb. Azərbaycan Daxili İşlər Nazirliyi Fəvvarələr meydanında Qədəbəy rayon icra hakimiyyətinin keçmiş başçısı Salih Rüstəmliyə azadlıq tələbi ilə keçirilən etiraz aksiyası ilə bağlı da açıqlama verib. Dekabrın 15-də saat 12 radələrində bir qrup şəxs Səbaya rayonu ərazisindəki Fəvvarələr meydanında ölkədə tətbiq edilmiş xüsusi karantin rejimi qaydalarına zidd olaraq eləcə də icra hakimiyyət orqanları ilə razılaşdırılmamış aksiya keçirməyə cəhd göstərib deyə Daxili İşlər Nazirliyinin mətbuat xidməti qeyd edib. Məlumata görə cəhdin qarşısı alınaraq həmin şəxslər ərazidən uzaqlaşdırılıblar. Xidməti vəzifələrini yerinə yetirən asayiş keşikçilərinin qanuni tələblərinə riayət etməyən bir neçə nəfər saxlanılıb və xəbərdarlıq edildikdən sonra onlar sərbəst buraxılıblar deyə məlumatda qeyd edilir. Bundan əvvəl də dekabrın 1-də və 11-də Salih Rüstəmlinin azadlığı ilə bağlı Bakıda etiraz aksiyaları olub. Həmin aksiyalarda onlarla insan saxlanılıb. Onların bir çoxu sərbəst buraxılsa da 5 nəfərə karantin rejiminin pozulması ilə bağlı inzibati həbs verilib. Dekabrın 14-də Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın Baş Naziri Nikol Paşinyan arasında birgə görüş keçirilib. Görüşün nəticələri ilə bağlı Charles Michel bəyanatla çıxış edib. Bəyanatda deyilir ki, Prezident Michel Avropa İttifaqının hər iki liderini hərtərəfli sülh sazişi ilə əsaslandırılmış regionda davamlı sülhün bərqərar olması məqsədi ilə münaqişənin aradan qaldırılması, əməkdaşlıq və etimad mühitinin yaradılması istiqamətində Ermənistan və Azərbaycanla yaxından işləmək öhdəliyinə inandırıb. Hər üç liderin ümumi məqsədi regionda yaşayan bütün insanların mənafeyi naminə təhlükəsiz sabit və firavan Cənubi Qafqaz qurmaqdır. Baş nazir Paşinyan və Prezident Əliyev 9 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli 2-3 tərəfli bəyanatlar çərçivəsində götürülmüş əsas öhdəliklərə əməl ediləcəyini və 26 noyabr 2021-ci ildə Soçidə əldə edilmiş anlaşmaların əsas götürülməli olduğunu təsdiqləyiblər. Charles Michel bildirib ki, Prezident Əliyev və Baş nazir Paşinyan razılaşıblar ki, Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və demarkasiyası üzrə planlaşdırılan danışıqlara başlanılması kontekstində əlverişli atmosferi təmin etmək üçün yerlərdə gərginliyin azaldılması üçün əlavə ciddi addımlar atılmalıdır. Sözü gedən görüşdən bir neçə saat əvvəl Azərbaycan Prezidenti İlham Əliyev ilə NATO-nun baş katibi Jens Stoltenberg'in Brüsseldə Alyansın mənzil qərargahında birgə mətbuat konfransı olub. Azərtəcin xəbərinə görə baş katib Jens Stoltenberg deyib ki, Cənubi Qafqazda təhlükəsizlik və sabitlik hamımız üçün vacibdir. Bütün insanların sülh şəraitində gələcəyini təmin etmək üçün biz hər ikisi NATO-nun dəyərli tərəfdaşı olan Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılmasını dəstəkləyirik. Prezident İlham Əliyev də deyib ki, Azərbaycan sülhə sabitliyə və proqnozlaşdırılmaya sadiqdir. Hazırda həbsdə olan Rusiya müxalifət lideri Aleksey Navalny Avropa Parlamentinin fikir azadlığına görə təqdim etdiyi Saxarov mükafatına layiq görülüb. Dekabrın 15-i Strasburqda baş tutan mərasimdə mükafat Navalny'nin qızı Daria Navalnaya təqdim edilib. Daria Navalnaya çıxışında diktatorlarda pragmatik siyasət aparmaq tərəfdarı olanları tənqid edib, Avropanı öz ideallarına sadiq qalmağa çağırıb. Hazırda həbsdə olan Aleksey Navalny məktubunda heç kəsi Rusiya ilə Putin rejimini eyniləşdirməyə cürət etməməyi, Rusiyanın Avropanın bir parçası olduğunu və bunun üçün mübarizə apardıqlarını bildirib.
The pacification of dictators and tyrants never works. Navalny'nin korrupsiya və insan hüquqları pozuntularına qarşı mübarizəsində danışan Avropa Parlamentinin prezidenti David Sassoli onun təcili və qeyd şərtsiz azad olunmasına çağırıb. Il suo rilascio immediato e incondizionato. Navalny Almanya'da zəhərlənmədən müalicə olunduqdan və bu ilin yanvar ayında Rusiyaya qayıtdıqdan sonra həbs edilib və hazırda şərti cəzanı pozduğuna görə ona verilən 2 il yarımlıq həbs cəzasını çəkməkdədir. Navalny bu cəzanın siyasi motivli olduğunu iddia edir. Rusiyalı alim və dissident Andrey Sakharovun adını daşıyan Sakharov mükafatı 1988-ci ildən bəri hər il Avropa Parlamenti tərəfindən insan haqlarını müdafiə edən şəxslərə və ya təşkilatlara verilir. Ötən il mükafat Belarus müxalifətinə təqdim edilmişdi. Emil Bağırov, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz. ABŞ dövlət katibi Anthony Blinken çərşənbə günü deyib ki, hərbi çevrilişdən 10 ay sonra böhranın yalnız ağırlaşmaqda davam edən Myanmaya qarşı əlavə tədbirlərin tətbiqi məsələsi nəzərdən keçirilməlidir. Kuala Lumpur'a səfəri zamanı Malaziyanın Xarici İşlər Naziri Seyfuddin Abdullah ilə birlikdə jurnalistlərə açıqlama verən Blinken ayrı-ayrı ölkələrin hərəkətlərinin və ya kollektiv səylərin məqsədinin ölkəni demokratik trayektoriyaya qaytarmaq üçün rejimə təzyiq göstərmək olduğunu deyib. O zorakılığa son qoyulması, məhbusların azad edilməsi və humanitar yardım işçilərinə icazə də daxil olmaqla bir neçə konkret məsələ göndərib. Blinken Cənub-Şərqi Asiya ölkələri assosiasiyasına istinad edərək 5 bəndli konsensus planı var ki, Hunta onunla razılaşıb və imzalayıb. Bu plan həyata keçirilməlidir deyib. Seyfuddin ASEAN-ın xarici işlər nazirlərinin gələn ay keçirilən görüşü zamanı Myanmar'dakı vəziyyətin gündəmin vacib bir hissəsi olacağını deyib və yol xəritəsi üçün daha ətraflı planın vacibliyini vurğulayıb. Biz növbəti addımların nə olacağına baxmalıyıq. Bizim 5 bəndli konsensusumuz var, lakin biz müəyyən şeylərin nə vaxt və necə əldə edilməli olduğunu dəqiq bilmirik. Beləliklə, tarixlər və nəticələrlə bağlı faktiki addımları və mərhələləri qeyd etməklə görüş zamanı üzərində çalışacağımız mühüm mövqe olacaq, deyə Seyfuddin bildirib. Blinken Malaziya səfəri zamanı baş nazir Dato' Sri İsmail Səbri Bin ilə görüşəcək. Covid başlayandan sonra bütün teatrlar bağlandığı üçün iki bacı musiqi istedadını yeganə səhnədə, küçədə nümayiş etdirmək qərarına gəldi. Onlar New York küçələrində insanların diqqətini çox qısa zamanda cəlb etməyi bacardılar. Ətraflı son sujetimizdə. I'm Lauren Kidwell. Mən Lauren Kidwell'am. Mənim 33 yaşım var. Mən New York'da 5 və ya 6 ildir yaşayıram. Bu da mənim bacımdır. This is my sister. Salam, mən Hannah Kidwell'am. Mən artıq bir ilə yaxındır ki, bu şəhərdəyəm və bu il ərzində böyük bacım Lauren'la birlikdə küçələrdə mahnı oxuyuram. Peşəkar müğənnilər Lauren və Hannah Kidwell bacıları New York küçələrində 2020-ci ilin oktyabrından oxuyur. Şəhərə qayıdanda sadəcə olaraq belə bir şey etmək, küçələyə çıxıb mahnı oxumaq qərarına gəldik. Bilirsiniz, başqa iş tapana qədər bunu edəcəyik. Biz milyonla keçsə belə bunun bu qədər uğurlu olacağını düşünməmişdik. Covid bir çox sənətçinin çalışdığı teatrları bağladı. Küçədə oxumaq bir çox müğənni və sənətçi üçün həm pul qazanmaq, həm də sənətlərini insanlarla paylaşmağın yeganə yolu oldu. Sisters, sisters, there were never such devoted sisters. We're both professional actors normally. İkimiz də peşəkar artistlərik. Lakin teatr sənayesi tamamilə çöktüyü üçün iş yox idi. Və biz bir növ küçələrə çıxıb, sevdiyimiz mahnıları oxumaq qərarına gəldik. İkimiz də böyüdüyümüz mahnıları, 1920-60-cı illərin mahnılarını oxuyuruq. Bacılar Los Angeles yaxınlığında mehriban və musiqiyə böyük sevgi olan bir ailədə böyüyüblər. Musiqi həmişə onların bir hissəsi olub. Ataları musiqiçi, nənələri və babaları opera müğənniləri olub. Mən rejissorluq üzrə bakalavr dərəcəsi almışam. Rejissor olmaq və Broadway şoularını canlı yayımlamaq arzusunda idim. Mənim kariyeram bu olmalı idi. Amma bakalavr pilləsini bitirdikdən sonra kimsə mənim mahnı oxuduğumu eşitdi. Və xeyr, yenidən ifaçılığa qayıtmalısın, bunu mütləq etməlisən, dedi. Böyüklə getdim və Boston Konservatoriyasının musiqili teatr dərəcəsini aldım.
Onlar həmişə gözəl paltarlar geyinib, köhnə mahnılar oxuyurlar. Onlar sadəcə cins şalvar və köynək də geyə biləcəklərini deyidilər. Lakin bu, nə onlar üçün, nə də tamaşaçı üçün eyni zövq olmayacaq. There's something about nostalgia and something about that genre of music and that time period. Bu bir növ nostalji ilə bağlı bir şeydir. Bu insanların yuxudakı müəyyən bir vaxtı xatırladır. Like of a time in New York City and being able to share something really special with people. They felt their city which they loved was on lockdown and would never breathe again. Stars shining bright above. Onlar Broadway səhnələrində hələ mahnı oxuya bilmir. Lakin Loren və Hannah Kidwell bacıları Nyu-Yorklulara hər şeyin normal vəziyyətə qayıdacağı, şəhərlərinin yenidən parlayacağı və canlanacağına dair ümid verir. Bugün dünyaya baxışa çatdıracaqlarımız bu qədər. Amerikan Səsi efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.